Riyaziyyat müəllimlərinin 99%-i, kimya müəllimlərinin 95%-i, fizika müəllimlərinin 94%-i, informatika müəllimlərinin 90%-i, biologiya müəllimlərinin isə 49%-i test suallarını yarıdan çoxunu düzgün cavablandırmayıb. Bu sözləri ekspert Qubad İbadoğlu sosial şəbəkədə yazaraq fənlər üzrə müəllimlərin nəticələrini açıqlayıb. Həmin nəticələri təqdim edirik. Biologiya fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 51%, informatika fənni üzrə sualların yarıdan çoxunu cavablandıranlar 10%, fizika fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 6%, kimya fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 5%, riyaziyyat fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 1%.